Elman müəllim Milli Şura mitinq keçirmək qərarı veribdir. Sentyabrın 23-də məhsusunda mitinq keçiriləcəkdir. Müsavat partiyası olaraq bu mitinqdə iştirak edəcəksinizmi? Müsavat partiyasında hələ bu məsələ müzakirə olunmuyor. Bəlkə dünən müzakirə oldu Müsavat partiyasının divan iclası idi, amma mən iştirak eləməmişəm dünənki iclasda. Milli Şuradan Müsavat partiyasının iştirakı ilə bağlı hər hansı bir məsləhətləşmə təklifi gəlməyib mitinqlə bağlı. Ona görə burada Müsavat partiyasının mitinqdə iştirakçının olacağını düşünmürəm. Özümə qaldıqda isə şəxsi fikrimi söyləyə bilərəm ki, hal-hazırda bunu mən uğurlu bir qərar hesab eləmirəm. Yəni ən azından bu məsləhətləşilə bilərdi və real siyasi qüvvələrlə daha ciddi, daha geniş və daha etkili bir aksiya keçirmək mümkün ola bilərdi. Belə tələm-tələsik aksiyanın keçirilməsi nəzərdə tutulmuş hədəfləri heç də gerçəkləşdirməyə kifayət eləməyəcək. Müsavat partiyasının gündəliyində hazırda hansı məsələlər var? Müsavat partiyasının gündəliyində hal-hazırda xüsusi olan məsələlər son 10 gündə baş verən hadisələrdir. Azərbaycanın beynəlxalq vəziyyəti ilə bağlı 2,9 milyardlıq qlobal maliyyə fırıldağı, hansı ki bunun idarə edicisi Azərbaycan hökumətidir. O cümlədən də ölkə daxilində baş verən siyasi məhbuslarla bağlı hadisə. Çox xüsusi əhəmiyyət veririk ki, Azərbaycanda siyasi məhbusların azad edilməsi ən mühüm məsələlərdən biridir. Və arxasıca da 2018-ci il seçkilər ilidir. Azərbaycanda seçki ilə bağlı bütün sütunlar və instrumentlər məhv edilib və Müsavat partiyası yaxın dövr üçün ən mühüm məsələ hesab edir ki, Azərbaycanda bu məhv edilmiş seçki imkanlarını və seçki institutunun bərpa edilməsi üçün hansı strategiyalar, hansı siyasətlər hazırlanmalı və tətbiq olunmalıdır ki, növbəti seçkilik üçün bu və ya digər formada ölkədə seçki mühitinə nail olmaq mümkün olsun. Müsavat partiyasına belə seçkilərdə öz namizədə olacaqmı? Müsavat partiyasının prezidentliyə namizədi İsa Qəmbərdir. Bu hələ 2014-cü il Müsavat partiyasının 8-ci qurultayında irəli sürülüb. Amma onu da qeyd eləməliyəm ki, Müsavat partiyası həmişə mövcud siyasi vəziyyəti dəyərləndirib, ona uyğun qərarlar vermək əzmindədir. 2013-cü il buna ən bariz nümunədir. Hal-hazırda düzü seçki ilə bağlı ciddi bir proses yoxdur ölkədə. Bu baxımdan, sırf prosedur baxımından hələlik biz bu məsələləri dəyərləndiririk. 2018-ci il gəldikdə seçki ilə bağlı məsələlər daha aktual vəziyyət aldıqda, bu zaman Müsavat partiyasının, düşünmürəm ki, nəsə bir dəyişiklik olsun, namizədi yenə də İsa Qəmbərdir. Bunun ətrafında daha ciddi siyasi proseslərin başlanılması üçün çalışacaq. Bu yaxınlarda Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirinin görüşü oldu Bakıda və yaxın günlərdə də ki, Azərbaycan, Türkiyə və İran Xarici İşlər Nazirinin görüşü olacaqdır. Nə baş verir qonşu ölkələrlə olan münasibətlərimizdə və ələrimizdə? Əslində, Azərbaycan, İran və yaxud Azərbaycan, Rusiya görüşləri son zamanlar buna üçlü model kimi Azərbaycan, Türkiyə, Rusiya və yaxud Azərbaycan, Türkiyə, İran görüşləri də əlavə olunub. Son bir neçə ildə bir neçə dəfə təkrar olunub. Bu kimi görüşləri daha çox biz müşahidə edirik. Azərbaycanın qərblə problemləri daha ciddi xarakter aldıqda, münasibətlər daha konfrontativ müstəviyyə keçdikdə, o zaman belə demək mümkünsə, geopolitik baxımından alternativ dəyərləndirmələrə cuya yönəldiyini təqdim eləmək istəyir Azərbaycan hökuməti, başda İlham Əliyev olmaqla. Bu, yanlış siyasətdir. Oradan hər hansı bir gözlənti yoxdur, çünki Azərbaycanın dövlət maraqları alternativ olaraq seçim baxımından avrointeqrasiya istiqamətindədir, qərblə münasibətlərdədir, həm iqtisadi baxımdan, həm siyasi baxımdan daha dərin inteqrasiya müstəvisindədir. Nə Rusiya ilə, nə İranla hər hansı bir yaxınlaşmalar, hər hansı bir ciddi görüşlər Azərbaycanın inkişafına hər hansı bir töhfə verəcək hadisədə deyil. İndi də yenə də həm 2,9 milyard böyük bir rüsvayçılıq, biabırçılıqla bağlı və bu elə bir həddə gətirib çatdırıb ki, qəb siyasətçiləri, qəb diplomatları, rəsmi şəxslər Azərbaycan hökumət nümayəndələri ilə görüşməkdən, yaxın olmaqdan ciddi şəkildə imtina edirlər. Çünki bu elə bir imic məsələsidir ki,
açıq şəkildə belə obrazlı ifadə etsək, Azərbaycan diplomatlarına, nüfuzlu qərb diplomatları artıq dırnaq arası desək, güzamlı xəstələr kimi baxırlar ki, onlardan daha çox uzaq olmaq lazımdır. Çünki öz ölkələrində bu çox böyük bir problem yaradar onların nüfuzları üçün. Yeri gəlmişkən, bu hadisələr bir neçəsini yaşadıq. Belçikada bir nüfuzlu siyasətçi öz vəzifəsindən istifa verməli oldu. Balqaristanda seçkilərdə ciddi bir namizəd öz partiyası tərəfindən istifaya göndərilməli oldu. Hal-hazırda Almaniyada Merkelin tərəfdarlarından birinin adı hallanmağa başlayıb, dünən və bugün yayılan xəbərlərdə. Yəni, Azərbaycan hökuməti əslində hal-hazırda qərblə normal əməkdaşlıq müstəvisi qurmaq, açıq əməkdaşlıq qurmaq imkanlarını belə itirdiyi üçün mümkündür ki, alternativ bu cür görüşlərlə yəni qərblə görüşə bilmədiyi, danışa bilmədiyi müəyyən hakimiyyət maraqları məsələlərini yavaş-yavaş düşüncəsindən keçirə bilər ki, transfer edəsin daha çox İranla, Rusiya ilə, belə demək mümkünsə Avrasiya istiqamətində dəstəklərini axtarmağa çalışsın. Amma təkrar edirəm, həm Azərbaycanın maraqları baxımından, həm də hakimiyyətin əslində özünün maraqları baxımından qərblə münasibətlər siyasətinin alternativi yoxdur. Onun alternativi həm Azərbaycan hakimiyyətinin əslində hakimiyyətini itirməsi deməkdir, həm də Azərbaycanın dövlət maraqları üçün çox ciddi bir zərbə deməkdir. Sentyabr ayının sonunda Azərbaycanla Avropa İttifaqı arasında sıxıcı tərəfdaşlıq üzrə görüşlər olacaqdır Brüsseldə. Gözləntiniz nədir bu görüşlərdən? Bu əslində çoxdan gecikdirilmiş bir prosesdir. Şərt tərəfdaşlığı proqramı çərçivəsində əslində 2013-cü ildə Ukraynada baş verən hadisələr yadınızdadır. Hansı ki, həmin vaxtı Gürcüstan assosiativ sazişə qoşuldu. Əslində Azərbaycan da həmin vaxtda həmin sazişə qoşulmalı idi, amma qoşulmaqdan imtina elədi. Dediyim kimi, onun əslində qərblə münasibətləri tamamilə kəsmək imkanları da olmadığı üçün yenidən başqa formatda iki tərəfli müqavilə formatına keçid edildi. Fevral ayından intensiv bu danışıqlar gedir, amma Azərbaycan hökuməti bu çərçivədəki danışıqlarını ciddi siyasi islahatlarla müşahidə eləməlidir ki, bu yöndə heç bir addım atmaq fikrində olmadığı üçün. Əslində bu danışıqlar da Azərbaycan hökumətinin niyyəti sadəcə pərdələr yerləməkdir, hər hansı bir istiqamətdə hərəkət eləmək yox. Ona görə növbəti görüşdən də əgər məcbur olmayacağı təqdirdə ki, bir sıra sanksiyalar artıq Azərbaycan hökumətinin müəyyən siyasətini çərçivələmək məcburiyyəti yaratdığını göstərməyə başlayıb. Bu, müəyyən ümidlər yaradır. Bu, ardıcıl davam eləmiş olsa, qərb strukturları, xüsusilə də siyasi mərkəzlər Azərbaycan hökumətinə başa salmağa nail olsalar ki, əslində onun bu imitasiya siyasətini sonsuza qədər davam etdirmək imkanları artıq tükənmək üzrədir. Yalnız o zaman, bax, bu cür danışıqlardan, növbəti ayda keçiriləcək bu assosiativ saziş çərçivəsində danışıqlardan hansısa bir irəliləyişdə gözləmək mümkün olar. Amma ənənəvi yanaşma ondan ibarətdir ki, hakimiyyətin əsas məqsədi bu danışıqlardır sadəcə süründürmək. İmam Əli, Nardıran hadisələrinə görə həbs olunan şəxslərin bir qrupu azadlığa buraxıldı bu ay. Aleksandr Lapşin azadlığa buraxıldı və Mehman Aliyevlə bağlı psixiatrik imkan tədbiri dəyişdirildi və yaxın günlərdə də AXCP partiyasının sədrinin köməkçisi azadlığa buraxıldı və məlum olub ki, ötən gündə Prezident İlham Əliyev ABŞ-a səfər edibdi. Bu əflərlə, bu səfərin bir əlaqəsi varmı? İlham Əliyevin ABŞ-a səfəri BMT-nin tədbiri ilə bağlıdır. 70-ci sesiyadır, o sesiyada iştirak ilə bağlıdır. Bu sırf rotasiya mövzusudur. Az əvvəl qeyd elədiyim kimi, Azərbaycan hökumətinin hal-hazırda gündəmdə olan, dünya gündəmində olan imici çox biabırçı bir vəziyyətdədir. Bu halda onun Amerikanın üst düzey siyasi çevrələri ilə, xüsusilə də ABŞ prezidenti ilə görüşü olacağını mən qətiyyən düşünmürəm. Görüşü olmasını əslində mümkünsüz hesab edirəm. Bu etapda bu mümkün olmayacaq. Əlaqələr mövzusuna mən o qədər də baxmazdım. Dediyim kimi, bu sıfratasiyon bir səfərdir. Amma siyasi məhbusların azad olması ilə bağlı hadisə çox ciddi hadisədir. Həm Mehman Əliyevin həbs olunduqdan sonra çox qısa zamanda azadlığa buraxılması, ardından bir neçə nəfərin azadlığa buraxılması, həm Faiq Əmirlinin, həm Nardaran işi ilə bağlı hadisələrin. Bu, məndə ümid yaradır ki, 2015-ci ildən bu yana Azərbaycan hökumətinin tükənməyə başladığı
maliyyə resursları və beynəlxalq dəstək resurslarının yanına həm də onun repressiya imkanlarının tükənməyə doğru getdiyini müşahidə eləməyə başlamış oluruq. Ki, arzu edirəm bu düzgün nəticə olmuş olsun və əgər bu düzgün nəticə olmuş olsa biz bu prosesin davamını izləyəcəyik və yaxın zamanda əslində Azərbaycan hakimiyyətinin bu günə qədər itirdiyi iqtisadi imkanlarını yaxın zamanlarda həm də siyasi imkanlarını itirdiyi müstəvisində bizim üzərimizə yeni-yeni işlər düşəcək deyə düşünürəm həm Azərbaycan xalqının, həm Azərbaycan siyasi qüvvələrinin. Çünki bu proses dönməz xarakter aldığında Azərbaycanda hakimiyyət dəyişikliyi də bir zərurətə çevriləcək ki, o zaman daha optimal və daha düzgün olduqda Azərbaycanda siyasi dəyişiklik prosesini irəli aparmaq və yekunlaşdırmaq lazım olacaq. İlman müəllim, regionların sosial-iqtisadi inkişafı isə 3-cü dövlət proqramı gələnə başa çatır. Siz rayonlara tez-tez səfər edirsiniz. Hər hansı bir dəyişikliklərin şahidi olursunuzmu? Müsbət dəyişikliklərin şahidi olursunuzmu rayonlarda, bölgələrdə? Regionların inkişafı ilə bağlı 2005-ci ildən bu yana biz İlham Əliyevin həm çıxışlarını, həm də zaman-zaman Azərbaycan hökumətinin proqram paket elanlarını izləmişik. Amma regionların inkişafı ilə bağlı hər hansı bir real hadisələr baş verməyib. Elə dediyiniz kimi bu yaxınlarda xəbər yayıldı yenə. Şəkinin iki kəndinin sakinləri onlara məxsus icarəsində olan torpaqlardan məhrum edilirlər və qeyri-qanuni şəkildə torpaqlar əllərindən alınırdı. Bir yandan kənd təsərrüfatının inkişafı üçün güya yeni arzularını bildirən hökumət, digər yandan polis və onun əlindəki dubinkalarla əhalinin bax, bu kənd təsərrüfatındakı imkanlarını sıradan çıxardılar. Statistika da onu göstərir ki, Azərbaycanda regionda, hər hansı bir regional iqtisadi proseslərin inkişafı ilə bağlı İlham Əliyevin hakimiyyəti dövründə hər hansı hadisə baş verməyib. Əgər 2003-cü ilə qədər Azərbaycanda qeyri-neft sektoru ilə neft sektoru arasındakı fərq 60% aşmırdısa, İlham Əliyevin dövründə bu hadisə neft sektorunun xeyrinə 90%-in də üzərinə qalxmış bir vəziyyətdədir. Baxmayaraq ki, son illərdə neftin həm hasilatı, həm qiyməti aşağı düşüb, amma yenə də bu qeyri-neft sektoru ilə neft sektoru arasındakı fərq, yəni neftdən kənar iqtisadiyyat, bura əsasən də daxil ola bilərdi regionlardakı kənd təsərrüfatı, aqrar sahənin inkişafı. Burada hər hansı bir ciddi faiz fərqi hələ də yaranmayıb. Əslində, iqtisadi çökmə bütün sferalar üzrə gedir, həm də bu talançılıq regionlarda da davam edir. Ona görə də regionların inkişafı proqramı və bu cür lozunqların hamısı oksigenə buraxılmış boş-boş sözlərdən ibarətdir. İmam bəy, müsahibə, təşəkkür edirik. Çox sağ olun. Mən təşəkkür edirəm gəldiyiniz üçün.